Salam əziz izləyicilər, hər birinizi xoş gördük. Bugünləri mən uşaqlar üçün saskalı burku hazırlamaq istəyirəm. Bunun üçün bizə lazım olan ərzaqlar hansılardır? Bizə bir stəkan, dolu stəkan süd lazımdır. İlıq vəziyyətdə süd lazımdır. Sonra bizə bir çay qaşığı tuz lazımdır. Bir çay qaşığı maya lazımdır. Əvvəlcə mayamızla südümüzü bir-birinə qatırıq. Südünə mayamız aktivləşəndən sonra bizə duru yağ lazımdır. Bu qədər, stəkan ölçümüzdən bu qədər duru yağ lazımdır. Yarım stəkandan bir barmaq aşağı. İndi isə unumuzu əlavə edirəm. Alınana kimi unumuzu əlavə edirik. Budur, artıq xəmirimiz hazırdır. Belə bir boşluqda, bərklikdə xəmir olmalıdır. Nə çox boş deyil, nə də çox bərk deyil. Normalda burkularımızın xəmiri alındı. İndi burkular, xəmirimiz biraz mayalansın. Sonra hazırlayaq. Artıq xəmirimiz mayalandı. Bir yarım saat mayalanana sonra indi keçirik hazırlanma qaydasına. Artıq kündələrimizi kündələdim. Bu ölçüdə və belə kündələr tutmalıyıq. İndi isə bunu hazırlayaq. Kündəmizi götürürük. Baxın bu şəkildə əlimizlə beləcə uzadırıq. Sasqamızı da əvvəlcədən pişirmişəm. Pişmiş sasqadılar. Mən əvvəlcədən qaynadıram ki, uşaqlara görə tam pişsin. Çiv vəziyyətdə olmasın. Sobada yaxşı pişər-pişməz. Ona görə əvvəlcədən qaynatmaq lazımdır ki, uşaqlara görə qorxusu olmasın. Və sasqanı bu cür və bu şəkildə belə sasqaları dolmamaq lazımdır. Və sasqanı bir dənə belə götürüb qoyuruq. Həmən bu uzatdığımız xəmiri də, burkunun xəmirini də və beləcə keçirdirik sasqanın bu başına. Sonra bunu da belə hörük kimi belə edirik. Sonra yenə həmən bu sasqanın bir dənəsini yenə belə qoyuruq. Yenə və belə hörük kimi uzadırıq. Sonra yenə qoyuruq. Və bu şəkildə sasqalarımızı hazırlayırıq. Baxın, bu cür burkularımızı hazırlayırıq. Hamısını eyni qaydada bu cür hazırlayıb sobamızın listinə yığacaq. Əzizləyicilər, bu duraqda burkularımızı belə hazırlamışam. İndi bunların üzərinə yumurta sarısı çəkmək lazımdır. Bu bir listimizdir. Bir listimizdə indi hazırlayıram. Hələ onlar hazır deyilib. Bu hazır idi. Dedim, sobamız boş yanmasın. Bunu hazır yumurtasını da çəkək. Sonra sobamızın içərisinə verək. Əzizləyicilər, artıq belə yumurta sarısı da çəkəndən sonra üzərinə küncüt çörək otu səpirik. Sonra sobamıza veririk. Əziz izləyicilər, budur artıq mənim sasqalı burkularım hazırdır. Uşaqlar üçün hazırladığım çox gözəl alındı. İnanıram ki, sizlər də bəyəndiniz. Həm görüntüsü gözəldir, həm özü dadı gözəldir. Baxın, bu da alt hissəsidir. Həqiqətən uşaqlar, sevməyən uşaqlar belə bunun görüntüsünü görüncə yemək istəyəcəklər. İstəyirəm ki, indi isə özə bərəkətli də çıxdılar, artımlı. İki list mənim sasqalarım alındı. Bir stəkan süddən həm bərəkətlidirlər, həm də uşaqlar sevə-sevə yiyəcəklər. Nəinki uşaqlar, böyüklər də belə bunu sevə-sevə yiyəcəklər. İstəyirəm ki, bunu kəsim, iç görüntüsünə də baxın, görün necədir. Yox, yumuşaq. Baxın. Belə qəşəng, içi də qəşəng pişibdir. Sasqaları da çox gözəldirlər. Pambıq kimi yumuşaq. Bizim bu cür
Saskalı bulqularımız alındı. İnşallah gələn videolarımızda da başqa növlərini hazırlayaram. Əgər bəyəndinizsə, dəstək olub abunə olmağı unutmayın.